Hizbullah iyulun 30-da komandir Fuad Şükürün öldürülməsinə görə qisas əməliyyatına başlayacağını elan edib. Bu səbəbdən İsrail ərazisinə 300-dən çox raket atıb. Təl-Əviv tərəfi də ölkədə 48 saatlıq xüsusi fövqəladə vəziyyət elan edib. Avqustun 26-sı səhər saatlarında adı çəkilən hərbi qruplaşma əməliyyatın birinci mərhələsinin başa çatdığını açıqlayıb. Hərəkatdan o da bildirilib ki, İsrail ərazisində ondan çox hərbi hədəf məhv edilib. İsrail ordusu da öz növbəsində Hizbullahın hücuma hazırlaşdığını qeyd edərək Livanın cənubuna kütləvi raket zərbələri endirib. Yerli medianın yaydığı informasiyaya görə Saxal 100-ə yaxın döyüş təyyarəsi ilə hücuma keçib. Məsələ ilə bağlı ölkənin baş naziri Benyamin Netanyahu da açıqlama verib. Bugün baş verənlər hekayənin sonu deyil. Hizbullah səhər başlayandan raket və pilotsuz təyyarələrlə İsrailə hücum etməyə çalışıb. Biz İsrail ordusuna təhlükəni aradan qaldırmaq üçün güclü, qabaqlayıcı zərbələr endirməyə tapşırdıq. Ordumuz minlərlə qısa mənzilli raket atdı. Bütün bunlar insanlarımızı qorumaq üçün idi. Bundan əlavə, Hizbullahın ölkənin mərkəzinə atdığı bütün pualar da ələ keçirildi. 3 həftə əvvəl onların baş qərargah rəisini aradan götürdük. Beyrutdakı Nəsrullah və Tehranda olan Xamneyi. Hər ikisi bilməlidirlər ki, bu şimaldakı vəziyyəti dəyişmək və sakinlərimizi evlərinə qaytarmaq yolunda növbəti addımdır. Bir daha vurğulayıram, bu hekayənin sonu deyil. Onu da bildirək ki, bütün bunlar regionda geniş miqyaslı bir müharibənin başlayacağına dair narahatlıqları artırıb. Xarici medianın məlumatına görə Qəzzada vuruşan Həmasla müqayisədə Livandakı eskalasiya hər iki tərəf üçün ciddi itkilərlə nəticələnə bilər.